Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün yenə simental danalarımızın çəkilişi üçün gəlmişik. Qazaxıstandan yenə gəlibdilər. Simental danalardır. Ünvandakı Bərdə rayonundadır. Yəni bu cür danalardır, 8-9 təxmini 1 yaş civarında olan danalardır. Sayını bir sahibindən öyrənəcək, görək neçə dənədirlər. Ötən dəfə 200 dənə gəlmişdi, çatıb qutarıblar. Bu yeni gələn partiyadır. Hə, sahibinin bildirdiyinə görə 150 başdır. İndi soruşdu. Başını da size göstereceğim. Ambul bak büyüktü. Ucu, bunlar biraz büyükler. Boynuzlular da var, boynuzsuzlar da var. Bu cür yani saman verirler. Yəqin ki iki dəfə ot bir dəfə saman verirler. Çünkü tek samanla olmaz. Ama yeyirlər. Yani samandır, otdur. Ne verseniz yeyirlər. Özlərinin firması var, burada gətirirlər, saxlayırlar. Satana qədər özləri baxır. Qazaxıstandan gətirirlər. Birbaşa. Bildiriklərinə görə bunlar açıq şəraitdə Qazaxıstanda saxlanılır. Yəni istiyə, soyuğa da çox dözümlüdür. ...150 başdır. Kulak dikka nömrəsində də KZ yazılır, yəni Qazaxıstan. Baxın, bu cür nə olsa yeyirlər. İçindən balacalarından biridir. Qiymətlərini də öyrənəcəyik. Heyvanları getiren maşındı. Rusya nömrəsi ilədir. Salam aleyküm qardaş. Allah xeyir versin. Yeni geldi deyəsən danalarınız. Bəli, bəli. Hə, necə mallardır? Super, elə həmin ki mallardan. Ötən dəfə də çəkmişik, bu ikinci çəkilişimizdir bizim. Ola bilər ki, izləyicilərimizin bir çoxu izləməsin köhnə çəkilişlərimizi. Onun üçün elə ənənəvi suallarımızı da verək. Siz də məlumatlarınızı bizə deyəsiniz. Bunların sortu necə gedir? Bir qalov. Simental bir qalov gedir də? Bəli. Ağbaş deməkdir, ağbaş. Ağbaş. Bəli.
Necə heyvanlardır? Super. Quzu kimi heyvanlardır. Yeməkləri, içməkləri super. Erkəkdirlər də, hamısı erkəkdir. Dişi heç bir dənə də yox içərisində. Yox, hamısı erkəkdir. Xordağa gedən mallardır bunlar. Bunları hansı ölkədən gətirirsiniz? Qazaxıstandan. Qazaxıstandan gəlib bu mallar. Bəli. Bunların saxlanma şəraitini deyin, necədir? Bizim mallar necə, bu da elə. Yəni problem yaratmırlar. Yox, yox, heç nə, heç nə. Bunların soyuğa da davam var, istiyə də. Hə, hər ikisinə dözümlüdür. 40 dərəcə istiyə çöllərdə olur, hə. 40 dərəcə maruzda da çöldə anadandır bunlar. Bunlar neçə gün aylıqdılar mı, yoxsa illikdirmi? 8-9 aylığı var, 1 yaşında olanı var. Belə danalardır, 1 yaş 2 aylıqları var. Təxmini neçə gündür gətirdiniz bunu? Haradasa 5-ci gün axşam gətirmişik bir maşın. Elə maşınımız da buradadır. Bunlarda xəstəlik filan nəsə? Heç nə, heç bir şey yox. Gətirəndə iynələnirmi yoxsa? Bəli, bəli. Burada mı, orada mı iynələn? Yox, orada iynələnən başqa, burada da biz özümüz həkim çağırırıq. Söyüqlamasına, ondan sonra belə şeylərinə malicə olunur. Əsas bunlarda olan söyüqlüqdür. Hə, yolda gələndə söyüqsa durur. Bəli, yolda gələndə, yəni qalan şeyinə heç nə yox. Bunlar həm boynuzsuzdur, həm boynuzludurlar. İki sortdan da var. Bəli. Fərqi yoxdur, ikisi də eyni maldır. Yəni boynuzsuz da var, boynuzsuz da var. Yəni kökəlməyinə də, yekəlməyinə də onlara söz yox. Bunlar tez kökəlir. Hazırki mallarınız nə qədərdir? 150 baş malımız var. 150 baş malınız qalıbdır. Ötən dəfə 200 baş idi. Satdınız, qurtardınız da yəqin ki. Çox satmışıq. 100-dən artığını satdıq, təzədən bir 100 dənə gəldi. Bu hə, yenisi 100 dənə gəldi. Gəncədə ilə maşınla apardıq öz maşınımızla. Gələn maşınla döyüdük, biri 50-sini orada satdıq. Almaq istəyən hara gəlsin? Bərdə rayonun Qaradəmir kəndindən dönəndə Lək kəndidir, bu ərazisidir. Bura Ləkin ərazisidir. Bəli. Şəhərə yaxındır elə, bəli, şəhərə yaxındır, hə. Bu Qaradəmir məktəbinin yanından gələndə elə dönürsən yolun qırağından 300-400 metrdir yolun qırağı. Bərdə mal bazarına da yaxındır. Bərdə mal bazarına da yaxındır. Hə, biz bazara çıxartmırıq. Elə qapıda gəlib götürürlər. Bəli, bəli, internetdən zəndən maraqlanırlar. Almaq istəyən şəxslər neçə dənə ala bilərlər? Bir dənə ala bilərlərmi? Bəli, bəli, bir dənə, 5 dənə, 3 dənə fərqi yoxdur. Say məhdudiyyəti yəni yoxdur. Yox, yox, yox. Hamısı eyni sizdir. Qiymətdir. Yəni 100 dənə alanda, 50 alanda, yəni biz fərq qoymuruq desəniz. Belə deyək də, məsəl üçün qiymətləri neçə ilə başlayır? 1050-dən 1250-yə qədər. Ən balacası 1050 manatdır. Bəli, bəli. Ən böyükləri də 1200 manatdır. Bəli, bunlar 1250 manat. 1250 manata. Hə, 1250 manat. 1200 manat. Bax bu gördüyün. Balacalar 1100, 1050. Hə, 1050-dən aşağı yoxdur. Yoxdur, yoxdur. Kimsə desə ki, bir 20-sini alalım, 10 dənəsini alalım. Nəsə danışarıq da. Endirim eləmək olur mu? Bəli, bəli, bəli. Ona söhbət yox. Çatdırılması necədir? Kiməsə köməkliyə eləyə bilirsinizmi göndərməsinə? Bəli, maşını özümüz çağırırıq, özümüzün tanışlarımız, maşınlarımız var. Yəni ucuzvari, hara istəsələr göndəririk. Yəni kimsə uzaqdadır, gələ bilmir, onlar sizlə əlaqə saxlayıb, WhatsApp vasitəsilə. Bəli, o günü bir nəfər gəlib Bakıdan aldı. İndi mən bazar günü aparıb burdan mallarla bir yerdə bir neçə mal aparacağım bazara 5-ci gün. Onda malım burdan qoyacağım maşına, biz ora satacaq. Belə deyim də, kimsə Bakıda götürəcək. Öz malını virtual şəkildə görüb, yəni zəng eləsə. WhatsApp-la, görüntüylə yəni göstərib yola sala bilirsiniz mi? Bəli, bəli, bəli. Yoxsa gərək özləri gəlsin, şəxsən özləri görsün. Özləri gəlsinlər, laf yaxşıdır. Özləri bəli, gəlsələr daha bəli, yaxşı bəli, olar. Bəli. Laf yaxşı, Allah xeyrinizi versin. Sağ ol, təşəkkür edirəm. Neçə ildir deyirsiniz bu işlə məşğulsunuz? 2012-dən, 13-dən. Heç bu sizin müştərilərdən narazı qalanlar olub mu? Heç, heç. Hər hansısa bir sahədə yo, ki, yo, yo. Yəni aldıq, apardıq, yo, xəstələndi, saxlaya bilmədik. Yo, yo. Bunlar xəstəliyə də çox dözümlüdür. Dözümlü mallardır bunlar. Allah xeyir versin qardaş. İnşallah Allah almaq istəyir. İstəyən ekranda aşağıda daha doğrusu ad bölməsində olan nömrələrdən əlaqə saxlasınlar. Biri Qazaxıstanda, biri də Azərbaycanda. WhatsApp vasitəsilə hər ikisi ilə əlaqə saxlamaq olar yəqin. Bəli, bəli. Elə zəng də eləmək olur mənim nömrəmə zəng də eləyəm. Bəli, sizdən birbaşa zəng də olar sizin nömrənizə. Ancaq WhatsApp-la da ki Qazaxıstan. Xeyyam müəllimin nömrəsinə zəng vurmaq olar. Hə, Allah xeyir versin. Çox sağ ol, təşəkkür edirəm. Allah sizin sağlığınızı sizə əziyyət çəkməsin. Sağ olun.
var. Dolanda bəs eləyəndə deyil.